Baktım görsen uzak blokları koydular. O dom kişilerden. Benim altımda iki tane maşın var. Sen benim maşın mı? Mesela benim önümde bir ümit izledim. Bir tane baka başa. Öyle mi? Oradan geldi, indi iki hediyeler ama çok ne dedim çok şeylere indirim yokuydu ama indirimli olan şeyler de var idi de mesela siz indi sen onu sizi göstereyim. Toyuq indirimdeydi, kilosu 3 manat idi, 1 kilo 9'un 4 manat 48 qəpiyi, bu da 4 manat 19 qəpiyi elədi. Sonra bunların hər biri 15 qəpiyi Aytaç özü üçün aldı. Sonra bir dənə yekə alanda bir dənə balaca bunu hədiyə verirdilər. Sonra Aytaç bir dənə belə aldı. Sonra bu 90 qəpiyi idi, ikisi bir yerdə. Mənim yoldaşımın paltarları, iş paltarlarını yumaq üçün aldıq o. Elə belə. Sonra bu ikisi 1 manat idi. Sonra bu ikisi de 1 manat idi. Bu ikisi 1 manat 15 qəpik idi. Bu ikisi 50 qəpik idi. Sonra bu 1 manat 60 Sonra bu da 1 manat 38 qəpik idi. Bu xiyar turşusudur belə. İkisi 1 manat 38 qəpik idi. Sonra bu sabun ikisi 45 qəpik idi. İsmail üçün belə sabunun Johnson's Baby'nin sabunları dedik ki 40 qəpik idi. Sonra bunun belə bir paçkası 1 manat idi. Sonra bu tvaroku yine İsmail için aldım. 2 dənəsi 1 manat 68 qəpik idi. Hamısında baxları var. Sonra bu da Aytac aldı. İkisi 50 qəpik idi. Sonra belə sasika aldım. 1 kilosu 2 manat 40 qəpik. Çox ucuzuydu. Bir də ama çox ancaq endirimlər bunlar idi. Belə başqa endirimlər yoxdur. Həmişə kimi safetka. Safetkaya endirim vardı. Sadəcə biz onu almadıq. Arvatların hamısı tökülüşdü ondan aldılar. Belə.
Yəni belə yığışdırdıq mətləği, Ayfət sağ olsun. Gəlin baldız, əl-ələ verdiyi yığışdırdıq buraları. İşim belə çox uydu, indi axşam yemək pişirdim, ətlər yumaq qaldı, indi onları da yuyacam, ayıracam. İndi istəyirəm bir dənə çay dəmliyim, çaydanımız qaynadı. Axşama istəyirik ki, qaynadırıq ki, ətdən toyuğu bilin, pişirək, İsmail indi yuxudan oyandı. Mən çay içim, bir dəfə də doldurum ki, içim az çay içimi çatlayacaq. Çaydan qoydum üstünə, hər də qalmışdı. Dediyim kimi, paltarlar var idi, yoldaşım iş paltarları, biraz ev paltarımız, bir də qaynadanın iş paltarları var idi, onları yudum. Yox, qaynadan paltarları yudum, öbürləri astım, indi bu da yüzüm, onu asacağım, geçək hava var, var yudum, qursunlar. Bunun ət işim qaldı, üsüyüm. Hə, bir dənə xanımlar, bir dənə yorum keçən dəfə çox mənə cəlb elədi, istəyirəm onu sizdən soruşum. Bir dənə xanım o gün mənə yazıb ki, sən niyə qaynatan, öyle bir qaynatan paltarlarını yiyorum, qatlayıram orada. Yazıb ki, sən qaynatan paltarlarına niyə əl vurursan? Mən də başa düşmədim. Deyirəm, görən bu insanlar mənim dəhk gəlirlər, elə deyim. Yoxsa ağızlarına gələn danışırlar deyim, nə deyim. Yəni, o nə deməkdir ki, sən qaynatan, təbii ki, qaynatan paltarı yuyuram da, qurduram da, ütülüyürəm də, şiqafımı da yığıram. Bu nə deməkdir ki, yəni, o da mənim bir atam. Yəni, başa düşməyirsiniz deyiləsiniz, yoxsa doğrudan elə insan var deyirəm görən həyatda, yoxsa nəzər üçün yazırlar, mən onu başa düşməliyim. Nə bilim, vallahi, qəribə insanlar var bu həyatda. Və bilmirəm, dediyim kimi, real həyatda da bunu belədirlər, yoxsa söz gəlişdir, belə deyirlər. Belə, İsmail'a durduğunda mən qəmpə çeyni hazırlayacağım, bir də su verəcəm, içsin. Axşama da yeməyi var. Bu dəfə ona göstərim, belə kabak supu hazırladım, amma blenderdən çəkdim, çünki biraz qarına yaxşı deyil, ona görə dedim, su kimi veririm. İçsin. Həmişə quru xörək kimi edirəm. Deyir ki, əslində həftədə 2 dəfə belə su xörək vermək lazımdır uşaqlara. Mən əməlisində hər gün su pişirəm onu, amma çörək falan atıram, onda qatlaşır da. Deyir, yox, elə olmaz da. Gərək belə su kimi verəsiniz o yeməyə ona. Belə günün verin də məndə. Həndə başlamışam, elə yeməklər də verirəm onu, sulu yeməklər. Belə danışacağım bu qədər. Bugün getdik dediğim kimi zəfər indirimlərinə, qeşə indirimlər var idi. Yəni çox necə deyim, bahalı şeylərə çox indirim yox idi. Məsələn, zeytin yağına heç indirim yox idi. Biz həmişə heç qiyməti aldıq. Yəni bəzi yağlar var idi, heç tərpənməmişdi onlar. Sadəcə belə bizi falan belə şeylərə direkt indirim var idi orada. Məndən bir yerdə danışıb quşlarımızda. Belə xanımla, indi nə eləsəm yenə çəkərim, bu işlərimi görürüm, sonra davam edirəm. Belə, axşam yeməyimizi hazırdı, qaynanam qızartdı toyuq ətini, belə. Hazır, belə. Belə, stolumuz hazır. Bələbələsi, babasının bələbələsi. İsmail. Smile!